Ağsu rayonu ərazisində baş verən qəzada yaralanan şəxsin xilas etmə videosu yayılıb. Hadisə rayonun Nəmbirli kəndində Şagman və Kamaz markalı iki yük avtomobili toqquşub. Nəticədə bir nəfər avtomobildə sıxılı vəziyyətdə qalıb. Dərhal hadisə yerinə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Ağsu rayon Yanğından Mühafizə hissəsinin müvafiq xilas etmə qüvvələri sıxılı vəziyyətdə qalmış sürücünü deformasiya uğramış Şagman markalı yük avtomobilindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər.